Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soyyaşın növbəti buraxılışında xoş gördük sizləri. Bugünkü buraxılışımızda çox özəl qonaqlarımız var. Yəqin ki, Soyyaş proqramını izləyən bizim tamaşaçılarımız dünyanın hansı nöqtəsində olmasından asılı olmayaraq Soyyaşı hər zaman öz internet imkanlarından istifadə edib izləyən izləyicilərimiz yaxşı tanıyırlar ki, İsveçdə dişi ilə dırnağı ilə vətən savaşı aparan, milli dava aparan hörmətli yazarımız Elucu Atalı hal-hazırda vətəndədir, Bakıdadır. Hər dəfə gələndə o milli davamıza bir tövbəsi ilə gəlib. Hal-hazırda məndən sol tərəfdə Elucu xanım proqramımızın qonağıdır. Əslində, proqramın qonağı da hesab etmək olmaz. Elucu xanım, xoş gəldiniz. Və bu dəfə Tigranizm Xocalıda adlı kitabı ilə oxucularının qonağına gəlib. Bugünkü verilişimizdə onun haqqında danışacağıq. Və eyni zamanda həmin kitabın məsləhətçisi, hörmətli şairimiz Elli Atayurt sağ tərəfdə məndən bugünkü proqramımızın qonağıdır. Həm Tigranizm Xocalıda adlı kitabın bugün təqdimatı haqqında danışacağıq, həm də milli problemlərimiz, özəlliklə vətənimizin bir güşəsi olan Dərbənd haqqında danışmaq istəyirik. Çünki kitabın hörmətli müəllifi və məsləhətçisi bugünlər həm də Dərbənddə olublar. Biraz da Dərbənd problemindən danışacağıq. Hər halda bugünkü proqramımızda öncə elə kitabdan başlayaq. Elcə xanım, bir daha xoş gəldiniz vətənə. Hər dəfə sizi vətəndə görmək xoşdur. Həm sizi, həm hörmətli Babək bəyi buradan Kanal 13 studiyasından salamlayırıq. Yəni, sizlərin vətən davasına, bütövlük davasına verdiyiniz tövbələr gerçəkdən əvəz olunmazdır, misilsizdir. Necə oldu ki, Tigranizm Xocalıda adlı kitab ərsiyə gəldi? Çünki bundan öncə sizin demək olar, hər il heç olmasa bir kitabınız işıq üzü görür, oxuculara təqdim olunur. Bu dəfə biraz fərqli formatda kitab, yəni piyes formatına keçmişsiniz. Buna tələbat nə dərəcəli idi? Bu barədə yəqin ki, deyəcək sözləriniz var. Deməli, əvvəla salamlayıram sizi və tamaşaçılarınızı. Doğrudan da bu mənim kəndi evim saydığım bir studiyadır. Tigranizm Xocalıda qeyd etdiyiniz kimi əvvəlki kitablarımdan kəskin şəkildə fərqlənir. Həm janr etibarilə, həm də mövzu etibarilə. Janr etibarilə gördüyünüz kimi piyesdir. Türkiyədən, İstanbuldan bir teatr sifariş verdi. Xocalı ilə bağlı tamaşa qoymaq istədiklərini bildirdi. Və bu vaxtı Türkiyədəki Ayqan Yayın Evi ilə 100 səhifəlik bir kitab üçün müqavilə bağladı və müqaviləyə görə yanvarın sonuncu həftəsi təhvil verilməli idi. Noyabrın 4-ü müqavilə bağlandı. 2 ay, demək olar ki, var gecimlə, böyük eşqlə bu kitabı işlədim. 230 səhifəlik bir kitab, deməli, Ayqan Yayın Evində çapdan çıxdı. Və onun dalınca, aprel ayında isə Azərbaycan variantı, bu daha iri həcimli oldu, hətta 250 səhifəlik çapdan çıxdı. Kitab indi, deməli, İrəvan Dram Teatrı tərəfindən tamaşaya qoyulmaq üçün götürülür və Türkiyədə film kimi, bədii film kimi İstanbulda çəkilişləri nəzərdə tutulub. Çox gözəl. Deməli, həm Azərbaycan türkçəsində, həm Anadolu türkçəsində kitabınız... Bəli, indi digər dillərə də tərcüməsi inşallah gedir, ərəb, isveç dillərinə və başqa dillərə də tərcüməyə nəzərdə tutulub. Çox gözəl. Yəqin, Elli bəyində bir kitabın məsləhətçisi kimi kitab haqqında deyəcəkləri var. Bu kitabın başlayanda Elucu xanımla əlaqə saxladıq və belə bir fikri olduğunu söylədi. Və mən ona məsləhətçi kimi deməzdim, bəlkə də bir yerdə bir ortaq bir fikrə gəldik. Mənə dedi ki, mən onları öz dillərində, personajları öz dillərində danışdıracam. Mən dedim ki, biz çox sahələrə, yəni ki, mənbələrə müraciət edirik. Bu dəfə, yəni ki, onları özlərinin mənbələrinə müraciət edirik. Mən Qarabağ döyüşlərində Marquşaban kəndindən Allah Verdiyan deyilən bir erməninin kitabxanasına götürdüyüm kitab vardı. İstoriya Armiyanskava Naroda, Nersesyanın, akademik Nersesyanın əsərindən. Məsələn, o əsərdən çoxlu faktlar göstərdik. Məsələn, çox maraqlı bir haldır. Həmin əsərdə Babəkin adı yoxdur. 9-cu, 10-cu əsr yerində Babəkin adı yoxdur. Çünki orada Səhəsinbat var. Yəni ki, əsər bir tərəfli yazılsa da, yəni ki, tarix bir tərəfli yazılsa da, biz oradan lazımı qədər Tigranizm haqqında məlumatlar əldə eləyə bildik. Sonra başqa bizim kənddə olan
vəhşiliyin, Danarğan qırğını deyirik biz, soyqırımı haqqında ordu bir vasitə kimi istifadə elədi və əsərin əsas ideyasına, əsas o ideyasına ki, erməninin vəhşiliyi nədədir? Elucə xanımı göstərmək istədiyi budur. Yəni, personajların dili ilə o vəhşiliyi biraz da o sujet xətti. Erməni xarakterini erməni özü açır və burada da həm ehtiyatlanır türkdən, həm türkdən qorxu var. Digər tərəfdən türkə qarşı etdiyi vəhşilikləri etiraf edir və 88-ci ilin fevral ayında başlanan Sumqayıt hadisələri və digər tərəfdən Ağdam hadisələrin son nəticəsini görürmüş kimi göstərir erməni. O qeyd edir ki, 1905-ci il, 18-ci il, 20-ci il biz nə zaman türklərə qarşı qalxdıqsa, sonu bizim erməni faciəsi ilə nəticələndi. Ümumiyyətlə, əsərdə mən göstərmək istərdim ki, əsası bu mərkəzdəki Xocalı hadisəsi durur. Xocalını türkün ləyaqət məsələsi kimi, bəşərin isə faciəsi kimi göstərməyə çalışmışam. İndi yəqin ki, oxuyanlar bilir, sonda olan erməni anası obrazı var. Və keçən gün bizim söhbətimizdə Nicat bəy var idi, İrəvan teatrında. O çox gözəl tutmuşdu ki, bu tək erməni anası yox, türk anası və digər dünyada olan bütün analara bəli, məxsus bir obrazdır. Ərini, oğlunu itirmiş bir anadır, Xocalının xiyabanlığında qalıb çıxış yolu axtarır. Hər halda bu kitab piyesdir. Yəqin piyes kimi teatr səhnəsindən çıxacaq və onda məyər eğer ki, əsər öz apogeyinə çatacaq, yəni öz izləyicilərini qarşısına bir əsər halında, dram əsəri halında çatmaqla öz uğurunu tam mənada təkmilləşdirəcək. Sizi təbrik edirik, yəni vətənimizi, millətimizin üçün xeyirli uğurlu olsun. Sizə də təşəkkür edirik ki, yəqin ki, bu hadisələrin şahidləri kimi, bu hadisələri izləyən bir insan kimi məsləhətlərinizdən yəqin Elcə xanım kifayət qədər bəhrələnir. Kitab haqqında mən elə gəlir ki, kitabın məramı, məqsədi haqqında dedik. Kitab həm bizim üçün ordu sıralarında bugün vətənin sərhədlərini qoruyan əskərlərimiz qarşısında da təqdimatı bəli olub. Kitabın Türkiyədə də təqdimatı olub, Azərbaycanın təqdimatı olub və kitab haqqında oxucularımız hətta müzakirə olub. Təəssüflər olsun ki, biz iştirak eləyə bilmədik bəlli səbəblərə görə. Amma kitabın uğur qazanacağına heç şək şübhə yoxdur. Bir daha sizi təbrik edirik və proqramımızın bu yerində yenə də sizin Azərbaycanla bağlı olan, Türk dünyası ilə bağlı olan həm sizin, həm Elli bəyin fəaliyyətləriniz haqqında danışmaq maraqlı olardı. Son günlər, ötən gün söhbətimizdə də qeyd etdiniz ki, Dərbənd səfəriniz olub. Bəli. Dərbənd bizim ağrılı yerimizdir. Biz özümüz də kanal olaraq Dərbənd haqqında kifayət qədər məlumat verə bilmirik. Toplum olaraq da, Azərbaycan toplumu olaraq da tarixi Azərbaycan coğrafiyasının bir parçası olan Dərbənd haqqında kifayət qədər məlumatlar yoxdur. Dərbənd sanki bir bizim üçün başqa bir sərhədin daxilində də bir sərhədə alınıb. Dərbənd təəssüratlarınızı yəqin ki, Elli bəylə eşidək, Dərbəndə necə getdiniz, Dərbəndə necə gördünüz və Dərbənddəki bizim tarixi soy kökümüzün saxlanması, orada toponimlərimizin saxlanması hansı səviyyədir? Bu barədə söhbətimizi davam etdirəcəyəm. Mən bu dəfəki səfərim Dərbəndə ikinci səfərim idi. Birinci səfərimiz keçən payız olmuşduq və onda hətta kəndə də getmişdik. Ümumiyyətlə, Dərbənddə, kəndə gedəndə elə bildim, mən Qubanın bir kəndə getmişəm. Mən Qubanın kəndində müəllim işləmişəm 4 il. Elə bildim, ləhçələr belə oxşuyur. Yəni ki, amma ki, elə birinci səfərdə də müəyyən öz aramızda iradlarımızı bildirdik. Məsələn, hamıya məlumdur, Koroğlunun Dərbənd səfəri. Koroğlunun Dərbənd səfərində dastan kimi olsa da nəyəsə söykənən bir faktlar var və orada Koroğlu 7 metrə dərinliyində bir zindana saldırır. Və bu zindandan o sonradan müəyyən əsərdə var da, dastanda var, necə çıxarılır, nə olur. Mən diqqəti ora cəlb eləmək istəmirəm. Mən diqqəti Dərbənd Narın qalasındakı zindana cəlb eləmək istəyirəm ki, zindan necə təqdim olunur? Zindan zindan kimi deyilir. Amma ora Azərbaycan torpağı olduğu, yəni ki, Azərbaycanın əsas parçası kimi Koroğlunun adı orada keçmir. İkinci, bundan da böyük, ən böyük dəhşətli mənə təsir eləyən hadisə, biz bilirik ki, Dərbənd Dədə Qorqud
boylarında var. Boylarıdır. Yəni ki, Dədə Qorqudun vətənidir. Dədə Qorqudun hətta məzarının orada olduğu haqqında var. Yəni ki, hətta bu son illərdə biraz da İslamlaşmış pirlər də yaranmışdı. Amma Dədə Qorqud nə Narınqalada, nə məsələn şəhərin təqdimatında, şəhərə daxil olduqda görmürük. Məsələn, bunu biz irad bildirdikdə, mən buradan bizim bu görüşümüzü təşkil edən Zeynəb Dərbəndliyə, bizim nəğməkar şairimiz ona təşəkkürümü bildirirəm. O belə bir şey dedi ki, qardaşım gəlin deyir, mən də buradan, bax Azərbaycan o vətənpərvər oğlanlarına səslənirəm. Gəlin deyir, bir Koroğlu obrazı kimi belə bir şey düzəldək, yəni heykəl kimi, nə kimiz, ya Dədə Qorqud kimi bir şey düzəldək. Bu məqsədyönlü şəkildə gizlədilsə də, biz də bunu məqsədyönlü şəkildə cəmaata çatdıra bilək. İkinci zamanımızın az olduğunu nəzərə alaraq, bunlardan üçüncü əsas məsələyə keçmək istəyirəm. Orada biz din tarixi muzeyində olduq. Din tarixi muzeyində müxtəlif dinlərin demək atributları göstərilir, kitabları var, geyimləri var və kitablar və geyimlər təbii ki, indidən yaranan, düzəldilən şeylərdir. Amma kitablar qədimidir hamısı. Tarixi abidələr kimi qədimidir. Və diqqətimizi çəkən orada erməni abidəsi deyilən üç abidə təqdim etmişlər. Biri bizim Alban kilsələrimizi, bizim Alban mədəniyyətini erməni mədəniyyəti kimi təqdim olunur. Hər kəsə bəllidir. Hətta onların xaçın necə olması. Bunun üstə dayanmayaq. Onların Danelyan familiyalı bir erməninin ora verdiyi xaç var. Həmin xaç Georgi xaçı, müqəddəs. Georgi xaçı ilə üst-üstə düşür. Həmin o xaçın, sonra onların kitabı. Kitabı mən Qarabağ döyüşlərində Gülüstan kəndində əldə etdiyimiz erməni dilindəki İncildir. Adamlarla soruşarlar, qardaşım, əgər sən bu tarix, bu daşı sən neçənci ildən çıxarmısansa ortaya, yəni ermənilər işləyirlər, çox gözəl işləyirlər onların tanıdırnaq arasında. Əgər varsa, hani sənin kitabın, o qədim kitabın, o daşla bərabər qədim kitabın hanı? Yəni, Dərbənddə ermənilər artıq Alban mədəniyyətinə sahib çıxırlar. Və bu da məqsədyönlü şəkildə, mən deyərdim ki, bu ağır səslənsə də, ruslar bunu göz yumur, rusdadır və məqsədyönlü şəkildə buna şərait yaradılır. Belə ki, Cümə məscidi haqqında danışmaq demək istəyərdim. Cümə məscidi 8-ci əsrə təsadüf eləyir, deyir və böyük bir tadla ki, 8-ci əsrdə başa çatdırıldı. Hər halda bir 50-60 il çəkdi bunun tikintisi. Amma nə oldu? Ərəb xilafəti yeni, 4 xilafət dəyişmiş, yeni özünü ayağa qalxan Ərəb xilafəti orada ki, bir zamanda belə bir şeyin tikilməsi biraz absurd gəlir. Çox gözəl. Çox maraqlıdır. Elcə xanım, siz də söhbəti, hələ eyni söhbəti bu eyni mövzuda davam etdiririk. Sizcə, bu sistemli şəkildə aparılan bir anti-Azərbaycan siyasətinin tərkib hissəsidirmi, ya ümumiyyətlə məlumatsızlıqdır? Birinci, bu bizə qarşı yönəldilmiş, Türkə qarşı yönəldilmiş bir senaridir. Çox uzağa getməyəcəyik. 70-ci ilin ortalarında Xankəndinin sürülməsi yadınıza gəlirsə, oradan çıxan qədim Alban abidələri Ermənistana İçmətin kilsəsinə daşındı. Bugün də yoxdur, abidələrdən heç bir nişan qalmayıb. İkinci bir yenə qardaşımızın sözünə qüvvət, mən 92-ci ildə Gədəbəydə, Şəmkir çayının kənarında, meşədə oldum, dağın başında. Orada da həmin xaç işarələri vardı, Alban xaç işarələri. Amma təəssüf ki, bizim nə etnografçılarımız, nə tarixçilərimiz gedib bu abidələri öyrənməyiblər. Yəni, yiyərsiz, sahibsiz bir abidə kimi qalırdı orada. Digər tərəfdən, bir 10 il bundan qabağa gedəcəm, mən Azərbaycanda olduğum müddətdə, Avey dağının üstündə, Damcılı qulağının üstündə deməli, Alban nişanələri var, kiçik məbədlərdə, otaqlardır. Orada da Alban nişanələri var və ermənilər gəlib oraları da xaçlayıblar. Hələ də ki, bizim tarixçilər buna bir söz demirlər. Yəni, ənənəvi erməni metodikasıdır. Bəli, erməni metodikasıdır. 10 ildən sonra biz onlar iddia qaldıranda ki, burada ermənilər yaşayıb və dünyaya da onu çəkib göstərəcəklər. Onda biz yenə də informasiya mübarizəsindən kənarda qalacaq. Necə ki, Qarabağ məsələsində kənarda qaldıq. Və digər tərəfdən mən
70-ci illərdən də qabağa getsək, baxın bu şəkilə, görürsünüz, bu Alban kilsələri, Bata Azərbaycandadır, bəli, İravan ərazisindədir. Görürsünüz, bunlar hamısı Alban abidələridir. Doğrudur. Bəli. Amma bir gün bizim əlimizdə bunlar yoxdur və digər bunun kimi Alban abidələri. Və qardaşımız dediyi kimi, orada bax, bu eyni ilə bu kilsə şəklində olan, Alban kilsəsi məbədi şəklində olan bir məbəd 337-ci ilə aid idi. Ermənilər yazmışdı ki, bu da erməni kilsəsidir. Aydın. Yəni, çox səhv bir fikirdir. Elli bəy, Dərbənd artıq 200 ildən artıqdır ki, tarixi Azərbaycan coğrafiyasının, yəni, belə deyək, Azərbaycan coğrafiyasının tərkibindən Rusiyanın tərkibinə salınıb. İndi bunun tarixi köklərinə getmək istəmirik. Biz 19-cu əsrin əvvəllərində baş verən olayları tarixdən daha yaxşı bilirik, məlumatımız var. Azərbaycan coğrafiyasından çıxarılan Dərbəndin bir də düşüncəsin dəyişmək yönündə yəqin ki, müəyyən işlər aparılır. Ümumiyyətlə, əhalinin bu prosesə, yəni Dərbənddə yaşayan köklü azərbaycanlıların bu prosesə reaksiyaları nədir? Siz əhali ilə görüşə bildinizmi? Bunu da müşahidə elədik. Qeyd edədim kimi, hər iki dəfə getdiyimizdə, yəni ki, gənclər rusca danışır. Rusca danışmaq bir qəbahət deyil. Hətta mən belə bir təklif eləmək istəyirəm, həkimə misal, mən rus dilində verim, yəni onlar da baxsınlar. Amma özünün dilini belə bilməməyi, məsələn, orada dinin çox qabardılmağı var. Bəli. Din, oradakı dini ritualları keçirmək Azərbaycandan bəlkə də mən deyərdim yüksəkdir. Məsələn, onlar çox sadəcə bugün namaz qılaraq, namaz qılmamışdan əvvəl, namaz qılıb sonradan içki içə bilərlər. Onlar da qəbahət sayılır. Yəni, kütləvi hal alıb. Bəli, bu adi bir haldır. Yəni ki, amma ki, məsələn, biz buradan Dərbəndə qədər getdik. Dərbənd bilirsiniz ki, Rusiya Federasiyasının ən cənub şəhəridir. Və hətta bəzi yerlərdə onu qədim Rus şəhəri kimi qeyd eləməyə çalışırlar. Amma bax, amma buna cəsarətləri çatmır. Bilirsinizmi, 6-cı əsrə qədər, 6-cı əsrə qədər olan Albanlığından danışılmır. Dərbəndə getdikdə, Narınqalaya getdikdə, Dərbənd qalasına getdikdə bunları görmürsən. Amma İslamla bağlı olan yerləri, tarixlər çox qabardılır və göstərilir. Və İslamın orada belə deyək də Rusiya dövlətinə çox lazımdır mı bu İslam? Əgər lazımdırsa, İslamın o üzün göstərmək yəqin ki Rusiya dövlətinə sərf edir. Yəni İslamdan belə bir sima təqdim edir. Vasitə kimi istifadə edir. Çünki axı köləni idarə etmək rahatdır, asandır. Digər tərəfdən bizi tam İslama bağlamaları o deməkdir ki, biz o qədim Alban yurdlarını əlimizdən veririk, itiririk. Çünki biz İslama qapıldıqca, deyəndə ki, bu... Yəni, tarix olaraq 7-ci əsrdən öncəni qabartmırlar, belə deyək. Bəli, ermənilər sahib çıxır. Elə bir ki, biz 7-dən bu tərəfə yox imişik. Məsələn, Dərbəndin tarixini Cümə məscidindən başlamağa çalışırlar. Mən Cümə məscidinin tikilməsinə, onun bir tarixi abidə kimi ona etiraz etmirəm. Və hətta deyirəm ki, bu tarixi abidə kimi qalmalıdır, olmalıdır da. Amma onun tarixinin o qədər qədimləşməsi, mən bunu intuisiya ilə deyirəm. Baxın da, 70-80 il müddətində, yəni bu Ərəb xilafəti necə böyük inkişaf elədi ki, hətta Dərbənddə ən böyük məscidi tikdi. Məsul-ül Həramını tikərdi də, özünkünü tikərdi də. Yəni, bu biraz absurd gəlir və bu məqsəd yönlü şəkildə, yəni ki, çoxu da anlamadan, başa düşmədən, Ramazandır, Ramazandır, amma Ramazanın mahiyyətini anlamadan hər kəs onu belə bir kütləvi şəkildə yerinə yetirsin deyə. Aydındır. Elli bəy, hörmətli Elcə xanım, yəqin ki, bu məsələlərlə bağlı biz zamanında istər Qərbi Azərbaycanda, yəni indiki Ermənistan ərazisində, istər tarixi vətənimizin ayrı-ayrı coğrafiyalarında yetəri qədər fəaliyyətlər göstərmədik. Bugün bu problemi biz Borsalda da yaşayırıq, bugün bu problemi zamanında Ermənistanda da, yəni Qərbi Azərbaycanda, Zəngəzurunda, Göyçəsində yaşadıq və hətta bugün yəni açıq savaş müstəvisində olan Dağlıq Qarabağda belə biz bu problemləri görməzdən gəldik və sonunda biz həm elmi aspektdən uduzduq, həm hərbi sahədə uduzduq, həm diplomatik sahədə uduzduq. Bugün Dərbəndlə bağlı da eyni senarinin bir formaca müxtəlif, yəni mahiyyətcə eyni olan bir senari ilə üzləşirik. Bax, bu məsələlərin müqabilində Azərbaycanda hansı işlər görülməlidir, Azərbaycan hakimiyyətdə nə kimi işlər görülməlidir, toplum olaraq nə iş görülməlidir, yəni verilişimizi bu fikirlərdən də bitirir. Çox gözəl fikirdir, Elli bəy deyə bilər, mən orada da məsələ qaldırdım, dövlət nümayəndələri tərəfində
onlara təklif verdim ki, ildə heç olmasa bir dəfə və yaxud iki dəfə Azərbaycan Dərbənd günləri keçirilsin. Bir dəfə Azərbaycanda, bir dəfə Dərbənddə. Bu da ədəbi musiqili olsun və eyni zamanda Azərbaycan kitablarının Dərbəndə daşınması, tək tarixi yox, ədəbi əlaqələr. Siz təsəvvür edin ki, orada Azərbaycan göşəsi yaradılıb, balaca bir kitab şkafı qoyulub, üstündə çox olar 20 dənə rus dilində çap olunmuş Azərbaycan kitabları. Bu da kimdir? Səməd Vurğundur və digər 1-2 nəfər. Azərbaycan ədəbiyyatını belə təmsil etmək olmaz? Əlbəttə, əlbəttə. Halbuki orada neçə min Azərbaycanlı yaşayır, Türk yaşayır. Mən, təbii ki, Elli bəy, sizin bununla bağlı düşüncələriniz nədir? Mən, biz Azərbaycan olaraq nə iş görməliyik ki? Sonrasında düşüncə olaraq, yəni mən bizim insanımızın bu tarixi Azərbaycan coğrafiyasında biz coğrafiya olaraq itirdik, amma düşüncə olaraq itirməyək, yəni bütün Azərbaycan düşüncəsini saxlamaqdan. Tamamilə yox olub demək də, o qənaətə gəlmək də düz deyil. Yəni ki, Azərbaycançılığımız orada yaşayır. Hı-hı. Məsələn, biz Zeynəb xanımın kəndində, Rükəl kəndində olduq. Həmin kəndin məktəbin direktoru Yadigar müəllim bizə bir ilk gəldiyimizdə dedim, bizə nə kitab gətirmisiniz? Çox təsirləndim mən onda ki, bizə nə kitab gətirmisiniz? Amma belə deyə, etiraf edeyim ki, biz də dövlət xəttindən getmədiyimizə görə müəyyən vəsait çətinliyindən planla bağlı olaraq bir də ki, hansı adı Elcə xanımın o fikri ilə tamamilə mən də səsləşirəm ki, yəni ki, Azərbaycan Dərbənd günləri, Dərbəndi unutmamalıyıq biz. Dərbənddə yəni onların bizə meyli daha çox güclüdür. Onlar bizi, biz Türk dünyasında Türkiyəni bir arxa dayaq kimi gördüyümüz kimi, onlar da bizi görürlər. Əlbəttə, əlbəttə. Yəni, mən, Elli bəy, bir neçə il bundan əvvəl Borsalıya getmişdim. Borsalda bir mədəniyyət mərkəzində görüşümüz oldu. Orada utana-utana həmin mərkəzin rəhbəri mənə dedi ki, valla biz Mədəniyyət Nazirliyinə müraciət etdik ki, bizə Azərbaycanın kitablarını göndərin. 6 ay sonra kitablar gəldi, çatdı, gördük ki, dövriyədən çıxarılmış, keçmiş kirilcə olan kitablar. Hı. Yəni, Azərbaycan Mədəniyyət Nazirliyi təkcə Çinində bu 86 min kvadrat kilometr, onun da 20% işğal altındadır. Bu 86 min kvadrat kilometr ərazinin mədəni imkanlarının səfərbərliyi ilə məşğul olmamalıdır. Eyni zamanda Güney Azərbaycandan dostlarımız gəlmişdi keçən həftə. Onların düşüncəsi bu idi ki, bizə kitablar verin. Orta dərsəyəsi olmasa evlərimizdə uşaqlarımıza həmin kitabları öyrədə bilək. Bax, eyni şeylərini Dərbəndə də tətbiq eləmək olar. Bu bizim Ulu Yurt hərəkatımızın bir davamıdır. Ulu Yurt hərəkat deyəndə, yəni qorxmasınlar. Yəni bizim Azərbaycanlığımızın birləşməsi deməkdir. Həmin hadisələr, mən Azərbaycanın qərbindənəm. Orada bizim, məsələn, düzgün çatdırmadılar, etnografik biliklərimizin az olmasına rəğmən bizim kəndçilərimiz, siz təsəvvür edirsiniz mi, həmin Alban keçəsini dinamit qoyub partlatmışlar. Yəni, hər halda bu məlumatsızlıqdan, məlumatsızlıqdan və bizim, müsəlman olmağımızdan. Müsəlmanıqsa digərlərini rədd edirik, belə bir fikir var. Bu fikir də, məsələn, bizə və düşmən olanlar üçün, bizi əldə saxlamaq istəyən, kölə vəziyyətdə saxlamaq istəyənlər üçün gözəl vasitədir. Aydındır. Mən hər ikinizə təşəkkür edirəm və proqramımızın bu bölümündə fürsətdən istifadə edib Azərbaycanın əlaqədar qurumlarına müraciət etmək istəyirəm ki, Dərbənd barəsində danışdıq. Dərbənd bizim atalarımızın hər zaman qürur duyduqları, biz Dəmir Qapı Dərbənd deyə səslədiyimiz bir tarixi məkanımızdır. Dərbənd bugün Rusiya Federasiyasının tərkibində, Dağıstan Muxtar Respublikasının tərkibində olsa da, tarixən Dərbəndi heç zaman Azərbaycan coğrafiyasından ayırmadıq. Bugün də elə düşünürük. Amma təbii ki, özəlliklə bizim Mədəniyyət Nazirliyimizin, təbii ki, bu Mədəniyyət Nazirliyi sistemində olan və Mədəniyyət Nazirliyi sisteminə, mədəniyyətlə məşğul olan orqanlar sisteminə aid olan bizim əlaqədar qurumların üzərində böyük məsuliyyət düşür ki, Dərbəndi Azərbaycanın coğrafiyasından ayırsalar da, Dərbənddə Azərbaycan düşüncəsinin aradan getməsinə imkan verməyək. Sizə öz təşəkkürümü bildirirəm. Bir daha Elcə xanım sizi bu kitab münasibətilə həm sizi, həm elimizi, millətimizi təbrik edirəm. Elcə bəy, sizə də öz təşəkkürümü bildirirəm. Sağ olun ki, gəldiniz. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bugünkü verilişimizin qonağı çox hörmətli qələm ustalarımız, İsveçdə yaşayan soydaşımız Elcə Atalı və şair Elli Atayurd idi. Sağ olun, sağlıqla qalın.